Allah sizcə hardadır? Allah hər yerdədir. Yəni belə düşünürəm ki, Allah hər yerdədir. Yəni Allahın göründüyü bir yer yoxdur. Allah görünməz olduğu üçün, yəni onun xüsusi bir yeri yoxdur. Allah hər yerdədir məncə. Allah hamının ürəyindədir. Belə düşünürəm. Allah hər yerdə var. Hər yerdə məskənsizdir. İstəyirsən yerin altında ol, istəyirsən üstündə ol, istəyirsən göydə ol, harda olursa olsun ol, Allah oradadır. Allah qəlbimizdədir, hər yerdədir. Yəni necə deyim, hər onun insan sözlə ifadə edə bilməzlər. Yəni bu qədər. Məncə Allah hardadır? Konkret cavabı yoxdur yəni bunun. Amma kim harda görürsə orada ola bilər yəni. Məncə Allah var amma kim harda görürsə oradadır. İnanırsınız da Allaha? Hə, inanırım. Amma yəni çox takmıram yəni, hardadırsa oradadır da yəni. Orada. Çox sağ olun. Allah dediğimiz şey, yani dinlerin kaleme verdiği Allah, her şeye kadir olan bir Allah'tırsa, Allah hal-hazırda buradadır. Yani burada. Her şeye kadir kuldur. Kapitalizm dedim. Tabii. Allah anlayışım yoxsa da enerji anlayışım var. Enerjini Allah kimi götürsə, hər şey enerjidir və hər şey Allahdır, belə çıxır. Ha? Allah hardadır? Her yerde, her tarafta Allah var öyle. Mesela benim yanımda Allah var. Yanımızda. Allah yanımızdadır, insanların yanındadır Allah. Ama çok adam hesap ediyor ki Allah gövdedir. Allah her yerdedir. Allah insan qəlbində. Sizcə Allah hardadır? Allah səmada. Göydə olduğuna inanırsınız Allahın. Bəli, Əhlüsünnə vəl cəmaətin əqidəsinə görə Allah səmadadır və bu hədislə təsdiq edilir. Hansı hədisdir o? Peyğəmbər sallallahu əleyhi və səlləmin İmam Buxaridə gələn Səhih Əhlüsünnə kitabında gələn hədislərdir. Və sizcə Allah bir məxluq olaraq yuxarıdadır, yəni yaradılış olaraq yuxarıdadır, yəni mövcuddur yuxarıda elə bir şey. Allah Subhanahu taalanın biz zatı ilə hamil, öz gizlindir. Qalan, yəni deyək ki, vücudu ilə gizlindir, ancaq elmi ilə hər bir şeyi əhatə edir. Biz hədisdə gələn belə bir şeyə iman edirik ki, eşitdik, iman etdik. Peyğəmbər sallallahu əleyhi və səlləmə gəldi, biz ondan eşitdik, çatdı səhabələrə, tabinlərə və ondan da qalan insanlara. Eşitdik, iman etdik. Bu Allah Subhanahu taalaya məkan vermək deyil. Çox sağ olun.